Digərisi çatdırım ki, layihənin iqtisadi maliyyə əsaslandırılması da hesablanıb və vergidən azad olunmuş məbləğin dövlət büdcəsinə təsiri 10 milyon manat həcmində olacaq. Yəni, dövlət büdcəsi bu müddət ərzində 10 milyon manat gəlir almayacaq. Amma hesab edirik ki, istənilən halda dəstək olaraq eyni zamanda bu az məbləğ deyil, amma eyni zamanda düşünürük ki, media subyektlərinin inkişaf etdirilməsi Azərbaycanın dövlət büdcəsinin digər istiqamətdən daha çox gəlir əldə etməsinə imkan yaradacaqdır.